Bakı sakinləri də bu müzakirələrə qatmışıq. Onlardan soruşmuşuq ki, sizcə Azərbaycanın ən çox hansı peşə sahiblərinə ehtiyacları var? Əsas peşəkar olsun. Bütün peşə sahiblərinə ehtiyac var, əsas peşəkar olsun. Yetər ki, peşəkar olsun. Mən özüm həkiməm. Amma həkimlərə də ehtiyac var, savadlı həkimlərə. Çünki canlarını tapşıra bilmir xəstələr. Çox həkimlərə qorxurlar. Yəqin ki, ən yaxşı peşə sahiblərinə ehtiyac bizdə ilk texnologiya sahəsində, elm sahəsində, bu sahələrdə də. Silesər olsun, saatsız olsun, bunlara ehtiyac var. Bəli. Yəqin ki, daha çox savadlı həkimlərə ehtiyac olar hər halda. Çünki yəni həqiqətən tapmaq çox çətinləşir. Yəni bu o demək deyil ki, sadəcə getdik özümüzü yoxlatdıq, yox. Həqiqətən yəni məsələn xərçəng xəstələri olur və yaxud da həqiqətən ciddi xəstələri müalicə edə biləcək çox az həkim var. Hamı gedir Gürcüstana, İrana, mən bilmirəm hara, yəni belə. İkinci sayda yəni professional ustalar azalıb. Ən çox fəhlələrdir. İkinci fəhlə çoxdur. Professional usta memar, usta azdır. Yəni indi heç kəs getmir. Qardaş onu düz uyğuladı ki, yəni bu gün elə sadə peşə sahibləri heç kim işləmək istəmir. Hamı nəsə ən çox ticarətə meyllənir insanlarımız. Sadə sahələrə heç kim meyli yoxdur. Ağlımda fikir yoxdur. Ağlımda bir fikir yoxdur indi. Yəqin ki həkim. Həkim çoxdur, amma yəni həqiqi mənada həkim yoxdur məncə Azərbaycanda.